Əsassız və saxta təyinatların ləğvi nəticəsində büdcəyə əlavə olaraq 200 milyon manat qənaət edilib. Bu da cari ildəki pensiya islahatlarına yönəldilməsi üçün Dövlət Sosial Müdafiə Fondunun ehtiyatlarında qalıb. Bu sözleri Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev Prezident İlham Əliyev ilə görüşündə səsləndirib. Ümumilikdə 520 milyon manatlıq bir fərq meydana çıxdı ki, əlbəttə bu da pensiya sisteminin sağlamlaşması nöqtəyi nəzərindən çox önəmlidir və vacib indikator olaraq bildirim ki, dövlət öhdəliklərinin maliyyələşməsi üçün dövlət büdcəsindən pensiya fonuna ayrılan vəsait onun gəlirlərində əgər 2017-ci ilin sonunda 38% təşkil edirdisə, artıq 2020-ci ildə bu 29%-ə düşübdür və pensiya fondunun müstəqilləşməsi, büdcə asılılığının azaldılması istiqamətində ciddi bir irəliləyiş əldə edilib. Nazirliyin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Fazil Talıblı Reala məlumat verdi ki, ötən il aparılan islahatlar nəticəsində təxminən 4000-ə qədər saxta əlillik ləğv edilib. Təbii ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən həm saxta və əsassız pensiya təyinatları, həmçinin saxta və əsassız əlillik təyinatlarının ləğv edilməsi istiqamətində bu ildə, cari ildə işlər davam etdirilir, etdiriləcək. Bilirsiniz ki, ötən il ərzində aparılan işlərin nəticəsində təxminən 4000-ədək əsassız təyin edilmiş əlillik ləğv edilmişdir və bununla dövlət büdcəsinə kifayət qədər ciddi qənaət edilmişdir və burada əsas məsələ əlillik təyinatı üçün əsas olan sənədlərin məhz bu göndərişə həyata keçirən müəssisələr tərəfindən ləğv edilməsi və bundan sonra Nazirlik tərəfindən həmin sosial təminat növlərinin dayandırılması ilə nəticələnir. Burada kompleks işlər görülür, həm Səhiyyə Nazirliyi ilə birgə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və digər dövlət qurumları ilə birgə kompleks işlər görülür, işçi qrup yaradılır və bu proses bundan sonra davam etdiriləcək.